Bizim dəvətimizlə gəlib bu mətbuat konfransında iştirak etdiyiniz üçün sizə təşəkkür edirəm. Bizim bu mətbuat konfransını təşkil etməkdə məqsədimiz, bilirsiniz ki, son dövrlərdə Xalq Partiyasının fəaliyyəti ilə bağlı bir sıra açıqlamalar səslənib. Bu açıqlamalar... Mikrofon söndürün, bunu söndürün. Bu açıqlamalarda Xalq Partiyasına qarşı bir sıra ittihamlar irəli sürülür. Xalq Partiyasının ayrı-ayrı nümayəndələrinə qarşı bir sıra ittihamlar irəli sürülür. Bu ittihamların içərisində hətta cavab verməyə layiq olmayan absurd, fantastik ittihamlar da var. Ancaq hər halda bu mövzunun gündəlikdə olması və bizə bir sıra sualların ünvanlanması ilə əlaqədar biz gördük ki, məsələlərlə bağlı jurnalistlərin qarşısına növbəti dəfə çıxmaq və bu məsələlərə bir daha aydınlıq gətirmək lazımdır. Onu qeyd etmək istəyirəm ki, artıq bir neçə ildir ki, Müsavat Partiyasına Azərbaycanda olan digər siyasi partiyalara qarşı mühacir mövzusunda kampaniya aparılır və bu kampaniya Müsavat Partiyasına qarşı xüsusilə yönəlib. Bir neçə il əvvəl Respublika Prokurorluğu Ağır Cinayətlərə dair İstintaq İdarəsində bu məsələ ilə bağlı istintaq işi başlayıb. Müsavat Partiyası bu istintaqa cəlb olunub, Azərbaycan Xalq Cəbhəsi Partiyası bu istintaqa cəlb olunub. Bu istintaqla əlaqədar mən Müsavat Partiyasının keçmiş başqanı İsaqan və Müsavat Partiyası Mərkəz İcra Aparatının rəhbəri Gülağa Aslanlı mənim xatırladığıma görə Xalq Cəbhəsinin sədri Əli Kərimli, Xalq Cəbhəsinin rəhbərliyində olan şəxslərdən biri Gözəl Bayramı da bu istintaqda iştirak etdiyini xatırlayıram. Bu məsələ ilə əlaqədar bir çox dövrlərdə məhkəmə prosesləri açılır. Müsavat Partiyasına qarşı irəli sürülən iddialarla əlaqədar Müsavat Partiyası Mərkəz İcra Aparatının rəhbəri Gülağa Aslanlı bir neçə dəfə məhkəmələrə başvurub və bu məhkəmələrdən qalib çıxıb, bu məhkəmələrdə irəli sürülən iddiaların yalan olduğu, böhtan olduğu ortaya çıxıb. Məsələlərlə bağlı sonrakı dövrdə bəzi mətbuat orqanları bizim qənaətimizcə xüsusi sifarişlə Müsavat Partiyasına qarşı bu kampaniyanı davam etdirdilər. Xüsusilə Yeni Müsavat qəzeti bu sahədə çox fəallıq göstərdi və Yeni Müsavat qəzetinin səhifələrində demək olar ki, uzun müddətdir ki, bu mövzu daim aktual bir mövzu kimi saxlanır və kim hansı bir iftiranı ilə sürərsə, hansı bir troll, hansı bir status, hansı bir yazı yazarsa, Yeni Müsavat qəzeti bu sənədləri dərc edir, bu şəkilləri dərc edir və bununla Müsavat Partiyasına qarşı kampaniya aparmağa çalışır. Müsavat Partiyasından güya milyonlarla adamın Azərbaycandan kənara aparılması ilə bağlı da məlumatlar yazanlar olub. 10 minlərlə adamın Avropaya göndərilməsi ilə bağlı yazılanlar olub. 13 min nəfərin göndərilməsi ilə bağlı bugünlərdə bir yazı oxudum. Bunların heç bir əsası yoxdur, bunlar yalandır. Müsavat Partiyasından Avropaya bir nəfər də göndərilməyib. Mən xatırladığım odur ki, bircə həqiqət Oğuz ağır xəstə olduğu dövrdə biz onun Avropaya müalicəyə getməsi üçün ona Avropaya getməyi tövsiyə etmişik. Ancaq başqa heç kəsə bir nəfərə də olsun Müsavat Partiyası Azərbaycanı tərk etməyi tövsiyə etməyib. Əksinə, Azərbaycandan getmək istəyində olan adamlara məsləhət görmüşük ki, Azərbaycanda siyasi vəziyyətin dəyişməsi mümkündür və Azərbaycanda siyasi fəallığın davam etməsi üçün pasiyanlar təbəqənin Azərbaycanı tərk etməsi Azərbaycana ziyandır. Ancaq Müsavat Partiyasının üzvü, əgər bütün bunlara baxmayaraq, xaricə gedib buradakı təzyiqlərdən yayınmaq, buradakı təzyiqlərə görə həyatını Avropada qurmaq qərarına gəlib belə bir mövqə tutubsa, biz o adamların Müsavat Partiyasının üzvü olması barədə o adamlara sənəd vermişik. Və bu adamların sayı onlardır. Yəni, 200 deyil, 200-dən azdır.
Və bu adamlara biz yalnız onların Sosial Partiyasının üzvü olmaları barədə və Azərbaycanda təzyiqə məruz qalmaları barədə sənəd vermişik ki, bu adamlar həqiqətən Azərbaycanda təzyiqə məruz qalıblar. Azərbaycanda təzyiqə məruz qalmayan bir nəfər də olsun Sosial Partiyasının üzvü yoxdur. Azərbaycanda təzyiqə məruz qalmayan bir nəfər də olsun Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvü yoxdur. Bunu hamı bilir. Az təzyiqlər var, çox təzyiqlər var, amma təzyiq altında olmayan hər hansı bir müxalifətçi jurnalist Azərbaycanda mövcud deyil. Azərbaycanda yoxdur və bu məlumdur. Sosial Partiyası bütün bu kampaniyanı nəzərə alaraq bu məsələlərlə bağlı bir sıra ciddi mexanizmlər müəyyənləşdirir. Əvvəl onu deyib ki, Sosial Partiyasında kiminsə, kiməsə öz mülahizələri əsasında belə bir sənəd verməsi mümkün deyil. Bunun mexanizmi var. Mütləq, əgər kimsə bu cür sənəd istəyirsə, onun hansı rayon təşkilatında olduğu müəyyənləşir və həmin rayon təşkilatı bu adam haqqında məlumatı yazır, verilən sənədlər Müsavat Partiyasının rəhbərliyinə yox, rayon təşkilatlarının sədrlərinə aiddir. Bu sənədlər bundan sonra gəlib Təşkilat Departamentində yoxlanılır. Təşkilat Departamentinin rəhbəri bu məsələləri araşdırır və bu məlumatların düzgün qeyd olunduğunu dəqiqləşdirdikdən sonra bu sənədi icra aparatının rəhbərinə təqdim edir. İcra aparatının rəhbəri bunu bir daha dəqiqləşdirdikdən sonra o sənədin deməli verilməsi ilə əlaqədar deməli qərar qəbul edir. Bu mexanizmi sonrakı mərhələlərdə bir qədər də mürəkkəbləşdirildi. Müsavat Partiyasının üzvü əgər xaricə gedibsə, miqrasiya idarəsinə müraciət edibsə, ona Müsavat Partiyasının üzvü olması barədə sənəd verilmir. Yalnız miqrasiya idarəsi və ya onun vəkili Müsavat Partiyasına rəsmi sorğu göndərirsə ki, sizin belə bir üzvünüz varmı? Bu, bizə belə bir məlumatlar veribdir. Bu məlumatlar həqiqətdirmi? Biz yalnız o sorğulara cavab veririk və bu mexanizm təxminən 2 il bundan əvvəl tətbiq olunur. Bundan başqa, bundan bir neçə ay əvvəl keçirilən Müsavat Partiyasının qurultayından sonra keçirilən ilk məclisində Müsavat Partiyasının məclisi qərar qəbul edib ki, Müsavat Partiyasının 2 il üzvü olmayan hər hansı bir üzvünə belə bir arayış verilə bilməz. Halbuki bu, əslində, hüququn hərfinə və ruhuna ziddir. Çünki əgər kimsə partiyanın üzvüdürsə, partiyanın üzvü olması barədə arayış istəyirsə, sən o sənədə ona verməlisən, yəni hüquq bunu tələb edir. Ancaq yaranmış vəziyyəti nəzərə alaraq biz 2 il partiyanın üzvü olmayan adama partiyanın biletinin, partiyanın üzvü olması barədə arayışının verilməsini qadağan etmişik və bu məsələlərlə əlaqədar Müsavat Partiyası Məclisinin qərarı var. Xaricdən bura deməli sənədlərin gəlib xaricdə yaşayan müsavatçıların Müsavat Partiyasına qəbul olunması ilə bağlı kampaniya aparılır, təbliğat aparılır. Bu Müsavat Partiyasının nizamnaməsində göstərilir. 90-cı illərin əvvəllərində Müsavat Partiyasının nizamnaməsinə belə bir müddəa daxil edilir ki, xarici ölkədə yaşayan Azərbaycan vətəndaşının Müsavat Partiyasının üzvlüyünə qəbul olması mümkündür. Ancaq onun qəbulu, xaricdə yaşayan azərbaycanlıların qəbulu, Müsavat Partiyası təxminən 20-25 il bundan əvvəl qəbul olunmuş nizamnaməsinə görə fərqli prosedurla həyata keçirilir. Müsavat Partiyasına rayon təşkilatının özəyi, rayon təşkilatının idarə heyəti, Müsavat Partiyasının divanı üzv qəbul edə bilər. Bunun üçün zəmanət verilməsi tələb olunur. Ancaq xaricdə yaşayan və sadə səs çoxluğu ilə qəbul olunur. Ancaq xaricdə yaşayan Azərbaycan vətəndaşlarının Müsavat Partiyasının üzvlüyünə qəbul olunması üçün 1. Zəmanət tələb olunur. 2. Tanınmış müsavat üzvü o adamın müsavat üzvü olmağına layiq olması barədə zəmanət verməlidir. Xaricdə yaşayan Azərbaycan vətəndaşını yalnız Müsavat Partiyasının divanı Müsavat Partiyasına qəbul edə bilər və divanın qərarı divan üzvlərinin 3/2 səs çoxluğu ilə qəbul olunmalıdır. Yəni, yalnız xaricdə yaşayan Azərbaycan vətəndaşları üçün partiya qəbul olunmağı ilə bağlı belə bir ağır prosedur qoyulub və xatırladıram ki, bu prosedur təxminən 20-25 il bundan əvvəl Müsavat Partiyasında mövcud olan prosedurdur. Ona görə bir qayda olaraq, əgər xaricdən hər hansı bir
deməli, adamın partiyaya qəbul olunması ilə bağlı zəmanət gəlirsə, bir qayda olaraq o adamlar qəbul olunur. Çünki çox ağır prosedurdur. Hətta səs çoxluğu kifayət etmir. 3-2 səs almalıdır ki, bu adam partiyaya qəbul oluna bilsin. Ancaq bir qayda olaraq bəzi adamlar var ki, istənilən xaricdə yaşayan vətəndaşa divan üzvləri var ki, səs vermirlər. Ona görə də bir qayda olaraq xaricdə yaşayan Azərbaycan vətəndaşlarının partiyaya qəbul olunması demək olar ki, qeyri-mümkün bir vəziyyətə gəlib çıxır. Son dövrlərdə baş verən hadisələrlə bağlı demək istəyirəm ki, Almaniyanın Spiegel qəzetində belə bir məlumat yayılıb ki, böyük bir əməliyyat keçirilib Ukraynadan, Rumıniyadan gələn ucuz işçi qüvvəsinin qüvvəsi ilə bağlı yaranmış problemləri aradan qaldırmaq məqsədi ilə Avropanın bir neçə ölkəsində, xüsusilə Almaniyanın bir çox şəhərlərində bir reyd keçirilib, polis reydi keçirilib və bu məsələlərlə əlaqədar orada qeyd olunan məlumata görə səhv etmirəmsə 38 nəfər həbs olunub. Və orada qeyd olunub ki, həbs olunanların ikisi Azərbaycan vətəndaşıdır. Onların birinin 49 yaşı var, birinin 57 yaşı var. Səhv eləmişə verədir. Və bu adamlar bu reyd nəticəsində saxlanılıb və bu işlə bağlı istintaq aparılır. Ancaq bundan başqa da bəzi blogerlər müxtəlif məlumatlar yayıblar. Güya tutulanların əksəriyyətinin Müsavat Partiyasının üzvü olması barədə məlumat yayılıb. 8 nəfərin həbs olunması barədə məlumat yayılıb. Sonra 3 nəfərin həbs olunması barədə məlumat yayılmışdı. Sonra artıq sonda belə bir məlumat ortaya çıxdı ki, həbs olunanlardan biri dəyiləşdi ki, Əlövsət Əliyevdir. O, Avropada olan, Almaniyada olan bir hüquq firmasının rəhbəridir və Müsavat Partiyasına heç bir aidiyyəti yoxdur və heç vaxt Müsavat Partiyasına hər hansı bir aidiyyəti olmayıb. Eyni zamanda Müsavat Partiyasına yaxın olan Almaniyada qeydiyyatdan keçmiş ictimai təşkilat Müsavat AKM heç vaxtı heç bir yaxınlığı, bu qurumla heç bir münasibətləri olmayıb. Saxlanılan ikinci şəxs barədə hələ tam dəqiqləşdirilməmiş məlumat ondan ibarətdir ki, bu Mehdi Xəlilbəylidir. Mehdi Xəlilbəyli Müsavat Partiyasının üzvü olub. 2003-cü ildə burada axtarışda olduğu üçün Azərbaycanı tərk edib və indi o dövrdən sonra Almaniyada yaşayır və Müsavat Partiyasının üzvlərinin Avropada yaratdığı Müsavat AKM təşkilatının sıravi üzvüdür. Bu məsələlərlə bağlı bizim dəqiqləşdirdiyimiz məlumat ondan ibarətdir ki, müəyyən axtarış keçirilib, istintaq edir. Mehdi Xəlilbəylinin həbsi Əlövsət Əliyevin həbsi ilə eyni bir iş deyil. Bunlar fərqli işlərdir. Və Mehdi Xəlilbəylinin həbsi onun vaxtı ilə sürücüsü və yaxın adamı olmuş Rəşad Məmmədov adlı bir Azərbaycan vətəndaşının şikayəti əsasında deməli həyata keçirilib. Bu axtarışlar da onun şikayəti əsasında keçirilib. Mətbuatda yayılan, xüsusilə sosial mediada yayılan və xüsusi diskusiyaya səbəb olan sənəd Almaniyanın bir rayon məhkəməsinin bu şikayət əsasında, yəni Rəşad Məmmədovun şikayəti əsasında aparılan axtarışla bağlı qərarının surətidir. Bu qərarda bu axtarışı aparmaq, bu istintaqı həyata keçirtmək, bu cinayət təqibini həyata keçirtmək üçün götürülən əsas o sənəddə göstərilir. Bu sənəd, orada göstərilənlər, bu qeyd olunan Rəşad Məmmədovun şikayətidir. Yəni, qərarda qeyd olunur ki, bu şikayət əsasında ki, burada bu əsaslar göstərilib, bu şikayət əsasında, bu əsaslarda axtarış aparılsın, istintaq işi aparılsın və bu adamların evində axtarış həyata keçirilsin və orada da bu axtarışdan sonra da bizdə olan hələ tam dəqiqləşdirilməmiş məlumata görə qeyd olunduğu kimi 7-8 nəfər yox, Mehdi Xəlilbəyli həbs olunub. Müsavat AKM təşkilatının bu məsələlərə hər hansı bir aidiyyatının olması barədə heç bir informasiya heç yerdə yoxdur və ola da bilməz və mən əminəm ki, olmayacaq. Müsavat AKM-in üzvü olan ayrı-ayrı şəxslərin bu məsələyə aidiyyatının olması barədə hər hansı bir qərar təsdiqlənsə, Müsavat Partiyası təbii ki, buna uyğun qərarlar qəbul edəcək. Almaniyanın
ədalət mühakiməsi sistemi doğrudan da ədalətli olduğuna inanırıq. Biz bilirik ki, orada hər hansı bir qeyri-qanuni qərarlar, deyək ki, Azərbaycanda olduğu kimi qəbul oluna bilməz. Əgər bu prosesdə hər hansı bir Müsavat Partiyası üzvünün və ya nə vaxtsa hətta Müsavat Partiyasının üzvü olmuş, indi Müsavat Partiyasından ya çıxmış, ya kənarlaşmış bir adamın bu məsələlərlə bağlı hər hansı bir iştirakı olarsa və Müsavat Partiyasının öz səlahiyyəti çərçivəsində bu adam haqqında hansısa bir tədbiri görmək imkanı varsa, müvafiq tədbirlər görüləcək. Müsavat Partiyası bu məsələlərlə bağlı sərt qərarlar qəbul edəcək. Buna heç bir şübhə olmamalıdır. Verilən məlumatlarla bağlı onu qeyd etmək istəyirəm ki, Müsavat AKM təşkilatı Avropada yaranmış, Almaniyada qeydiyyatdan keçmiş qeyri-hökumət təşkilatıdır. Müsavat AKM təşkilatını, Müsavat Partiyasının üzvləri yaradıblar və onun rəhbərliyində olan şəxslər də Müsavat Partiyasının üzvləridir. Bir çoxları Müsavat Partiyasının üzvləridir. İndi də o təşkilatın konferansı keçirilməlidir və növbəti konferansın keçirilməsi ilə əlaqədar Müsavat AKM təşkilatının rəhbər strukturları buraxılıb və Müsavat AKM-in bütün strukturlarına rəhbərlik etmək üçün 5 nəfərə səlahiyyətlər verilib. Bu 5 nəfər Eldəniz Yusifov, Akif Nağısoy, Sərdar Ağayev, Nurlan Əliyev və Qorxmaz Beynullayev. Yəni, hal-hazırda Müsavat AKM təşkilatının rəhbərliyini həyata keçirən şəxslər bu 5 nəfərdir və bu barədə bu gün mənə Müsavat AKM-in orada olan nümayəndələri məlumat veriblər. Konkret olaraq Müsavat Partiyasının və mənim haqqımda irəli sürülən ittihamlarla bağlı. Bu ittihamlardan biri ondan ibarətdir ki, mən Vasif Talıbova məxsus olan Sirab şirkəti ilə şərikəm və bu şirkətin Avropa mühacirətdə olan hissəsinə mən rəhbərlik edirəm və bu gəlirlər Vasif Talıbovla mənim aramda bölünür və s. Mən bu məsələlərlə əlaqədar müəyyən araşdırma varmışam. Mehdi Xəlil Bəylinin Sirab adlı eyni adlı bir şirkəti var. Bu şirkət mineral su satan şirkət deyil, bu yük daşıyan bir şirkətdir. Müxtəlif yerləri yük daşıma funksiyasını həyata keçirən bir şirkətdir. Və adı da tamamilə başqadır, yəni əvvəli Sirabdır, arxasında başqa Babək rayonunda olan Sirabın Sirab sözündən sonra başqa sözlər yazılıb. Burada başqa sözlər, yəni tamamilə fərqli, bir-biri ilə heç bir əlaqəsi olmayan şirkətlərdir. Elə təbii ki, mən bu məsələyə cavab vermək istəmirəm. Çünki bu o qədər absurd bir, o qədər mənasız bir, o qədər inanılmaz bir böhtandır ki, mən fikirləşirdim ki, buna heç bir nəfər də inanmaz və bu məsələ ilə bir gülüş obyektinə çevrilər və bununla da bu məsələ bitər. Amma gördüm, yox, bəzi qərəzli adamlar bunu təkrar-təkrar bu məsələni qaldırırlar, bu məsələ barədə öz fikirlərini deyirlər. Elə birinci onu demək kifayətdir ki, Avropada bir pulka da olsun Sirab satılmayıb tarixdə. Yəni, Avropada Sirab şirkəti ümumiyyətlə yoxdur. Yəni, Sirab suyu satılmır və mənim bildiyimə görə ümumiyyətlə Azərbaycandan istehsal olunan hər hansı bir su ümumiyyətlə Avropanın heç bir ölkəsində satılmır. Ona görə bu tamamilə absurd, yersiz və deməli, əsassız bir ittiham ilgiləri sürülmüşdür. Yeni bir ittiham bundan ibarət oldu ki, güya mənim Almaniyada otellərim var, mənim orada mənzillərim var. Mən Mehdi Xəlil Bəylini yaxından tanımıram. Onu da belə, onu tanıyıram, onunla görüşmüşəm, amma onunla belə yaxın münasibətləri olmuyor. Onun nəyinin olması, hansı işlərlə məşğul olması barədə ətraflı məlumatım yoxdur. Amma mən İlham Əsəri yaxşı tanıyıram. Bilirəm ki, o özü İcarəyə götürülmüş evdə qalıb, orada yaşayır. Və orada olan, Müsavat AKM-ə də daxil olan, digər qurumlara da daxil olan bir çox şəxslər icarəyə götürülmüş evlərdə yaşayır. Yəni, burada fikirləşmək ki, güya Avropada yaşayan müsavatçılar, cəhətçilər, digər siyasi mühacirlər, milyonçudur, varlı adamlardır, bu yanlış fikirdir, belə bir şey yox. Uzun müddət İsveçlədə yaşayan Hacı Hacılı var, Azərbaycanın tanınmış siyasi adamlarından biri idi. Mən elə yayda
İsveçrəyə getmişdim və orada onun evində qaldım. Orada tədbir keçirilən vaxtı onun yaşadığı evə yaxın olan bir şəhərdə tədbirimiz keçirilirdi. O da icarəyə götürülmüş evdə yaşayır. Yəni Avropada yaşayan azərbaycanlıların, jurnalistlərin, siyasi mühacirlərin çoxu icarəyə götürülmüş evlərdə yaşayırlar. Onların özlərinin orada evləri yoxdur. Nəinki kiməsə onlar ev alsınlar. Yəni belə böyük maddi imkanlara malik deyillər. Onların bir çoxu sürücü işləyir. Bir çoxu mağazalarda işləyirlər. Bir bizim çox məşhur siyasi mühacirimiz var ki, ekskavator sürücüsüdür. Yəni təxminən bu cür işlərdə məşğul olurlar. Yəni düşünmək ki, güya orada kimlərinsə milyonları var və hansısa böyük bir orada həyat qura biliblər özlərinə. Elə deyil. Bir çox məşhur bir yüksək səviyyəli bir zabitimiz mən bilirəm ki, trolleybus sürücüsüdür. Yəni belə yaşayırlar insanlar. Mənim övladım var. İndi Amerika Birləşmiş Ştatlarında yaşayır. O günün bir hissəsində oxuyur, digər hissəsində isə mağazada satıcı işləyir. Yəni yaşayış bu cürdür. Bizim miqrantlarımızın orada yaşayışı təxminən bu cürdür. Mən digərlərinin adlarını çəkmək istəmirəm. Çox məşhur adamlar var ki, belə qürurla da danışırlar, amma mən bilirəm ki, onların maddi vəziyyəti yüksək deyil, yəni böyük maddi imkanları yoxdur. Ola bilsin ki, hakimiyyətə bağlı olan hansısa adamların maddi imkanları olsun, amma müxalifətə bağlı olan siyasi mühacirlərin orada geniş maddi imkanları yoxdur. Bu Elçin Əkbərov adlı bir şəxsin də həbs olunduğu barədə məlumat verilir və güya əvvəl dedilər ki, bu Müsavat Partiyasının üzvüdür, sonra dedilər ki, güya biz buna dəstək məktubu vermişik dəsə. Əvvəla Müsavat Partiyası heç vaxt heç kəsə dəstək məktubu verməyib. Müsavat Partiyasının verildiyi heç bir sənəddə heç vaxt yazılmayıb ki, bu miqrasiya edən vətəndaş üçündür, bu miqrasiya idarəsinə təqdim etmək üçündür. Biz sadəcə məlumat verdik ki, bu adam müsavat filan tarixdən, filan tarixədə Müsavat Partiyasının üzvü olub və s. Bu Elçin Əkbərov 9 və 14 sayılı cəza çəkmə müəssisələrinin rəisi olub. İndi bunu tapıblar ki, Arif Acılı da 14 sayılı cəza çəkmə müəssisəsində olur. Ona qalası olsa, mən Azərbaycanın demək olar ki, bütün həbsxanalarında olmuşam. İndi hansı həbsxananın rəisi nə edəcək, onu mənim adıma bağlamaq bir qədər bülünc deyildir. Bu adam 14 sayılı cəza çəkmə müəssisəsinin rəisi olanda mən orada olmamışam həbsdə. Bizim olduğumuz dövrdə Əşrafi, nəsə belə bir adlı adam, məşhur çox, belə çox əzazil bir rəis idi və çox məşhur idi, adını unutdum. Yəni o bu orada rəis olmuyor. Bir, ikincisi, bu adam hakimiyyətə yaxın adamdır. Bu, indi də hakimiyyətlə sıx əlaqələri olan bir adamdır. O tez-tez Azərbaycana da gəlib gedir, pahalı maşınlar ticarəti ilə məşğuldur. Yəni bu məlumatları mən indi almışam ki, bilin ki, bu bizim yaxın adamımız elan olunan adam kimdir? Bu özü müxalifətə yaxın durmayan bir adamdır. Biznesinə məşğuldur. Avropaya getməyini də onunla izah edib ki, prezidensial xidmətdə işlədiyi vaxt Mədət Quliyevlə bunun arasında güya nəsə bir konflikt olub, o konfliktə görə o Azərbaycandan çıxmalı olub. Onun övladları deyilənə görə Almaniyada bir çox bəzi məşhur universitetləri qutarıblar, orada əvvəlcədən yerləşiblər və onun Avropaya getməsini onlar təmin ediblər. Bu adam Müsavat Akademinin üzvü deyil və heç vaxt olmuyor. Bu adam şəxsən mənim iştirak elədiyim hər hansı bir tədbirdə heç vaxt bu adamı mən görməmişəm, heç kəs deməyim ki, burada bir 14 sayılı cəza çəkmə müəssisəsinin rəisi var. Mən elə bir sürü deyilər, yəqin mənim yadımda qalardı, çünki mən həmin cəza çəkmə müəssisəsində olmuşam və nə Müsavat tərəfindən, nə Müsavat AKM tərəfindən bu adamın sığınacaq almasına hər hansı bir yardım göstərilmir. Müsavat Partiyası bu məsələlərlə bağlı xüsusi komissiya yaradır. Komissiya 4 nəfərdən ibarətdir, divan üzvlərindən ibarətdir. Bu komissiya məsələləri araşdıracaq. Biz bir-bir, düzdür, başqa da işlər var, amma sosial media vasitəsilə və çox maraqlı məsələlərdən biri ondan ibarət oldu ki, hakimiyyət gücləri ilə bəzi müxalifət, Müsavat Partiyasına aponent olan qüvvələrin burada səyləri birləşdi və bu səylər nəticəsində bu məsələləri hökmən araşdırıb ictimaiyyətə bildirmək üçün bizim belə bir zərurət yarandığını qəbul etdik. 4 nəfərdən ibarət komissiya yaranıb, Müsavat Partiyası irəli sürülən bütün ittihamları araşdıracaq. O ittihamlarda hansı düzdürsə, hansı həqiqətdirsə, o ittiham, o günaha yol verən Müsavat Partiyasının üzvü cəzalandırılacaq. Əgər bu ittihamlar
yalandırsa və bu ittihamı irəli sürən adamlar Müsavat Partiyasının üzvü yox, digər şəxslərdirsə və orada cinayət tərkibi varsa, bu məsələlərlə əlaqədar məhkəmələrə müraciət olunacaq. Cinayət tərkibi yoxdursa, sadəcə mətbuatda təqdim ediləcək. Bizim bu məsələlərlə bağlı irəli sürdüyümüz məsələlərdən əsas iş bundan ibarətdir. Eyni zamanda qeyd etmək istəyirəm ki, Müsavat AKM təşkilatı da mənə verilən məlumata görə bu məsələlərlə bağlı komissiya yaradıb və Almaniya polisi ilə əməkdaşlıq etmək və bu məsələlərlə bağlı hansı yardımları göstərmək lazımdırsa, bu yardımları göstərmək niyyətindədir. Bu yaxınlarda, bu günlərdə bilirsiniz ki, Əli Həsənov bu mövzuya toxundu və bu mövzunun arxasından çıxdı. Bu məsələlərlə Müsavat Partiyasının güya silkələndiyi barədə fikirlər səsləndirdi və biz hesab edirik ki, əvvəldən bu məsələnin başında elə Azərbaycanın hakimiyyəti bu məsələlərdə xüsusi fəallıq edən şəxslərdən biri olan Əli Həsənov dayanır, ona yaxın qurumlar dayanır. Eyni zamanda Azərbaycanın hüquq mühafizə sistemi, Azərbaycanın digər hakimiyyət strukturları bu məsələdə öz mövqelərini daim ortada qoyublar. Maraqlı bir cəhət oldu ki, bu cinayət işinin başlanmasına səbəb olan şikayəti yazmış Rəşad Məmmədovun qardaşının sosial mediada çıxışı yayılıb. O orada bildirir ki, ANT təşkilatının xətti ilə Azərbaycandan 500 min adam Avropaya gedir. Və orada konkret adları çəkir, yəni bütün blogerlərinin adlarını qeyd edir ki, blogerlərin, jurnalistlərin, siyasətçilərin adlarını qeyd edir ki, onlar 500 min adamı Avropaya getməsini təmin ediblər, Azərbaycandan çıxarıblar. Yəni, bir qardaşın Müsavat Partiyasının üzvü olan şəxslərdən şikayət edib bu məsələlərlə əlaqədar cinayət işi açılmasına nail olması. Digər qardaşın isə daha çox xalq cəbhəsinə yaxın olan ANT təşkilatı haqqında onların 500 min adamı Avropaya aparması barədə absurd iddianın irəli sürməsi bu məsələnin arxasında hakimiyyətin dayandığını düşünməyə əsas verir və mən istərdim ki, bütün vicdanlı blogerlər, vicdanlı jurnalistlər, müstəqil media nümayəndələri bu məsələləri nəzərə alsınlar. Yəni, bu işlərin mənbəyi haradan da fırlansa yenə gedib hakimiyyətə çıxır. Müsavat Partiyasına qarşı Azərbaycan hakimiyyətinin apardığı mübarizəyə çıxır. Biz bu günlərdə Almaniya səfirliyinin Bakıda olan diplomatik korpusunda da Almaniyanın Xarici İşlər Nazirliyinin Bakıda olan diplomatik nümayəndələri ilə də görüşmək niyyətindəyik. Biz səfirlə ya konsulla görüşərək bu məsələləri danışmaq, bu məsələləri araşdırmaq və bu məsələlərlə bağlı hər hansı bir suallar varsa o suallara cavab vermək niyyətindəyik, əməkdaşlıq etmək niyyətindəyik bu məsələlərlə əlaqədar. Mən demək istəyirəm ki, bütün çətinliklərə, problemlərə baxmayaraq biz bu prosesin getməsində maraqlıyıq. Xatırlayırsınızsa, Azərbaycanda belə bir çete ifşa olundu burada. Daxili İşlər Nazirliyinin, prokurorluğun, Müsavat Partiyasının, Xalq Cəbhəsi Partiyasının, digər təşkilatların möhürləri olan bir ofis aşkar olundu və məlum oldu ki, böyük bir industriya açıblar və bu mühacir biznesi ilə məşğuldurlar. Eyni şey ola bilsin ki, Avropada aşkarlansın və bir daha deyirəm ki, biz bunun aşkarlanmasında maraqlıyıq. Bu yaxınlarda Azadlıq qəzetinin müxbiri Xəqani bəyin, Xəqani Əliyevin yazdığı bir məqaləni oxudum. O məqalədən də görülür ki, təkcə Azərbaycanda yox, Avropada da Müsavat Partiyası adından, Vətəndaş Əmrəliyi Partiyası adından, NİDA Təşkilatı adından xeyli adamların, eyni zamanda jurnalist təşkilatları adından xeyli adamların miqrant kimi Avropaya getməsi halları mövcuddur. Bu məsələlərin araşdırılmasında Müsavat Partiyası maraqlıdır. Biz bu məsələdə zərər çəkən tərəfik və biz bu məsələlərin araşdırılması üçün özümüzdən asılı olan hər şeyi edəcəyik və Müsavat Partiyası olaraq da bu məsələləri araşdıracaq. Bir dəfə biz hakimiyyətdən yeni getdiyimiz vaxt, o vaxt dövlət müşavirinin müşaviri olan Neymət Pənahlı belə bir açıqlama vermişdi ki, Arif Hacılının, o vaxt Arif Hacıyevinin, Arif Hacıyevin Mərmərə dənizinin üzərində böyük bir villası var. O vaxt onun bir həmkarlar təşkilatı vardı, həmkarlar idarəsində rəhbərliyə edirdi. Mən ona dedim ki, o Mərmərə dənizinin üzərində olan
villamı elə Neymət Bənahlının həmkarlar təşkilatına bağışlayıram. İndi də məlum olub ki, belə bir məlumatlar yayılıb ki, mənim Avropada, Almaniyada otellərim var, evlərim var. İndi kimə məsləhət görürsünüzsə, o evləri də, o otelləri də ona bağışlamağa hazıram. Çox sağ olun, buyurun, suallarınızı dinləyirəm. Buyurun. Sosial şəbəkələrdə salıq paketiniz olmayan jurnalistlər, bloggerlər bəziləri sizin istifadınızı tələb etdilər. Siz əgər salıq hakemin cinayət işində, açan cinayət işində təqsirli sübuta yetirilərsə idarə etdiyin günü istifa verərsiniz? Bu normal bir haldır. Bir təşkilatın rəhbərinin, xüsusilə əslində hakimiyyətdə olan şəxslərin istifasının tələb olunması normal qarşılayıram, normal yanaşıram, amma hər hansı bir istifa üçün bir əsaslar olmalıdır. Belə bir əsasların olduğunu görmürəm və bu məsələlərlə bağlı müsavat hakimin hər hansı bir üzvü, hər hansı bir cinayət törədibsə, o özü öz cinayətinə görə məsuliyyət daşıyırlar. Yəni partiya üzvünün törətdiyi, hətta o sübut olunarsa ki, hər hansı bir partiya üzvü cinayət törədibsə, o heç bir halda partiyanın sədrinə aid olan bir məsələ ola bilməz və ya hansısa rəhbər strukturuna aid olan məsələ ola bilməz. Hüquqda hər bir şəxsin, cinayətkarın, cinayət törətmiş şəxsin məsuliyyəti fərdidir. Yəni bu ümumiləşdirilmir və hər kəs öz əməlinə görə cavab verməlidir. Bu əməllərdə ya mənim, ya Müsavat partiyasının hər hansı başqa bir üzvünün iştirakı sübut olunarsa, təbii ki, nəinki istifa, hətta bu məsələlərlə bağlı daha sərt parti cəzaları verilə bilər. Müsavat Akiyev Almaniyada qeydiyyatdan keçmiş, Almaniya qanunları ilə fəaliyyət göstərən ictimai təşkilatdır. Sadəcə Müsavat Akiyevin üzvlərinin əksəriyyəti Müsavat Partiyasının üzvləridir. O, Müsavat Partiyasının strukturu ola bilməz, o baxımdan ki, Müsavat Akiyev həm Azərbaycan qanunlarına görə, eyni zamanda Müsavat Partiyasının nizamnaməsinə görə, eyni zamanda Almaniya qanunlarına görə ki, harada o təşkilat qeydiyyatdan keçib, o Müsavat Partiyasının birbaşa təşkilatı ola bilməz. Buyurun, bunu sualılar. Buyurun, ki, oradan. Siz, sizə qarşı o səsləndirilən hansı ki iddiamlarda yer alıb, adınıza mənzillərin, otellərin olması, bu məsələlərlə bağlı heç həmin o iddiamları irəli sürən insanlardan həmin adı çəkilən məkanların deyək ki, ünvanını tələb etmişsinizmi? Bir də üzr istəyirəm, bu iftiralar dediyiniz, yəni bu məsələləri siyasi hücum hesab edirsinizmi özünüzə qarşı və nə ilə əlaqələndirirsiniz? Bu siyasi təzyiqdir, şəxsən mənə qarşı siyasi təzyiqdir, eyni zamanda rəhbərliyə etdiyim Müsavat Partiyasına qarşı siyasi təzyiqdir. Bu təzyiq bir çox məsələlərlə bağlıdır. Müsavat Partiyasının demokratik və şəffaf keçirilən qurultayı Müsavat Partiyasının nüfuzunun artmasına səbəb oldu. Müsavat Partiyasının keçirdiyi bəzi aksiyalar, bəzi tədbirlər, konkret mənim təşəbbüsümlə burada müxalifətin bir araya gəlməsi istiqamətində uzun müddət Azərbaycan cəmiyyətinin gözləntilərini doğrudan dəyər masanın keçirilməsi və digər məsələlər görünür, hakimiyyət dairələrini və bəzi izafanın olan digər qüvvələri narahat edir. Ona görə bu cür davranışlar intensivləşdi və adi bir yazıdan, yəni bir nəfərin həbs olunması ilə bağlı olan bir yazıdan bir Azərbaycan vətəndaşının, digər Azərbaycan vətəndaşına şikayəti əsasında başlanmış bir cinayət işindən Müsavat Partiyasına qarşı bu şəkildə geniş miqyaslı istifadə etməyə cəhd göstərdilər. Halbuki miqrasiya məsələsi ilə əlaqədar həbs olunduğu təsdiq olunan bir nəfər var. O da Müsavat Partiyasına heç bir aidiyyəti olmayan bir hüquq firmasının rəhbəridir. Ancaq o mövzu yox, müsavat mövzusunu müzakirəyə gətirməyə, ortaya gətirməyə çalışırlar. Bu da Müsavat Partiyasının oponentlərinin Müsavat Partiyasına qarşı apardığı siyasi mübarizənin göstəricisidir. Mənzillər və otellər məsələsinə gəldikdə isə bu məsələləri biz hüquqşünaslarla məsləhətləşirik. Təbii ki, bu məsələ belə qalmayacaq. Nə qədər vaxtımızı aparsa da mən bu məsələnin ardınca gedəcəm. O hüquqşünaslarla məsləhətləşirik ki, bu məsələləri Almaniyada mümkündürsə Almaniyada, Azərbaycanda mümkündürsə Azərbaycanda bu məsələlərin kökünə qədər gedib çıxıb böhtançıların qanun çərçivəsində cəzalandırılmasına nail olacaq. Komissiyaya niyə müxalif olan şəxslər salınır?
Komissiya divan üzvlərindən ibarət olan komissiyadır. Divan belə qərar verib ki, komissiyanın üzvləri divan üzvləri olsunlar. Komissiyanın üzvləri hüquqşünaslardır. Neymət Kərimli və Osman Kazımov, Azərbaycanın tanınmış hüquqşünasları və vəkilləridir. Eyni zamanda Sosial Partiyası Başqanının müavinləri obyektivliyinə, mən elə gəlir ki, Azərbaycanda heç kəsin şübhə etməsi üçün hər hansı bir əsası olmayan Fərəş Kərimli və Səhabə Sultanlıdır. Sosial Partiyası divanı belə qərar verir. Arif Bey, ümumi olarak mühazir edilen şəxslər və yaxud da müsavat adından, orada sənət alan şəxslər oturmalı və müraciət edilən zaman Alman hökuməti və yaxud da digər ölkələrin rəhbərlikləri və yaxud da sədrlikləri sizinlə əlaqəyə keçirmi ki, bu adamlar həqiqətən müsavat partiyasından sənət alıb götürür? Bu işlərdən məncə səfirliklər yox, miqrasiya idarələri məşğul olur. Bəzən belə müraciətlər olur, elə mən qeyd etdim ki, Miqrasiya idarələri, xüsusilə həmin şəxslərin vəkilləri bizə müraciət edib, həmin adamların Müsavat Partiyasının üzvü olub olmadığı barədə sorğu verəndə bu sorğulara cavab olaraq bildiririk. Əgər müsavatın üzvüdürsə, onun müsavatın üzvü olduğunu bildiririk, üzvü deyilsə, müsavatın üzvü olmadığını bildiririk. Burada bir məsələ də mənim fikrimdən çıxdı. Bu günlərdə başqa bir şəxs haqqında bir məlumat yayılıb. Ki, Müsavat Partiyası güya bu adama saxta arayış verib və bu sübut kimi ortalığa qoyulub. Və biz araşdırdıq, bu sənədin üzərində şəxsin adı, soyadı yoxdur. Amma orada deməli, arayışın nömrəsi var. Bu nömrə ilə biz tapdıq bu arayış kimi verilikdir. O arada Gürağ Aslanlı məlumat verəcək. Gürağ bəy məlumat versin, sonra sizə məlumat verəcək Gürağ bəy. Hürmətli media nümayəndələri, Yafəz Həsənovun ötən həftənin 5-ci günü sosial şəbəkədə paylaşdığı arayışla bağlı tədqiqatımızın nəticəsini sizin diqqətinizə çatdırmaq istəyirəm. 27.06.2014 tarixli 51 sayılı sənədin Müsavat Partiyası tərəfindən verildiyini təsdiq edirik. Sənəd 2008-ci ildə Müsavat Partiyasının üzvü olan şəxsindir. O şəxsin partiya üzvü olmasını təsdiq edən sənədlər əlimizdədir. Mən xahiş edirəm ki, mən bunu yaxından çəkməsini istəmirəm nəyə görə? Çünki həmən şəxs hal-hazırda Azərbaycandadır. Hər hansı səbəbdən xaricə gedib və qayıdıb Azərbaycandadır. Və özünün adının hallanmasını, bu işdə ictimailəşdirilməsini istəmir. O şəxs Müsavat Partiyası tərəfindən arayışın verilməsi və onun fəaliyyəti barəsində ki, rəyi onun qeydiyyatda olduğu Naxçıvan Muxtar Respublikası Təşkilatının sədri Sabir Vəliyev tərəfindən verildiyini Sabir Vəliyev təsdiqləyir. Və həmən rəydə yazılan cümlənin də onun aid olduğunu təsdiqləyir. Adına araş verilmiş şəxsin hazırda Azərbaycanda yaşadığı məlumdur. Telefon danışığı zamanı o şəxs Yafəz Həsənovu tanımadığını, ona heç zaman hər hansı formada müraciət etmədiyini, ona verilən arayışın yayılması barədə ona hər hansı müraciət etmədiyini bildirib. Həmən şəxsin telefon nömrəsi məndə var, bizdə var. Və əgər bu iş məhkəmə müstəvisində çıxacaqsa, onda o məhkəmə müstəvisində elan olunacaq. Məhz həmən şəxsin özünün istəyinə əməl edərək, həmən şəxsin adını, atasının adını və digər məlumatları ictimailəşdirməyə məqsədə bunu hesab edə bilir. Fakt yerindədir, həmən adam Müsavat Partiyasının üzvü olub, ona verilən arayış da saxta arayış deyil, həqiqətədir. Deməli, bu bir nümunə sizə göstərdik. Komissiya belə işləyəcək, bu araşdırmanı komissiya aparır. Komissiya belə işləyəcək, istənilən, irəli sürülən ittihamlar nömrələnəcək. 1, 2, 3, 140, 150, bu ittihamların hamısı ilə bağlı ittihamda deyilən fikir doğrudursa müvafiq tədbir görüləcək. Yalandırsa, bir daha qeyd edirəm ki, o yalan Müsavat Partiyasının üzvü tərəfindən deyilibdirsə, partiya müvafiq qərar qəbul edəcək. Yox, bu yalan Müsavat Partiyasının üzvü tərəfindən deyilməyibsə, cinayət tərkibi varsa veriləcək məhkəməyə, cinayət tərkibi yoxdursa təqzim olunacaq sadəcə. Arif bəy,
Belə bir mexanizmlə biz bu məsələnin üzərində çox ciddi işləmək niyyətindəyik. Müsavat Partiyasının strukturları və rayon təşkilatları bu işə cəlb olunacaq. Müsavat Partiyasının divanı hər toplantısında bu məsələləri müzakirə edəcək və komissiyanın gəldiyi nəticələr bu şəkildə vaxt aşırı deməli, media nümayəndələrinin diqqətinə çatdırılacaq. Arif bəy, Azərbaycanda bir çox siyasi partiyalar var. Niyə məhz partiyalarından daha çox bu günlər bu hadisələrdə, yəni mühacir biznesi məsələsində Müsavat Partiyasının adı daha çox hallanır. Və digər sualım, Mehdi Tərbəyinin sürücüsü Rəşad Məmmədovun konkret hansı məsələyə görə şikayət edib və onun saxlanmasına gələnir? Onun özünün dediyinə görə, o Mehdi Xəlilbəyli ilə arasında dava olub. O deyir ki, Mehdi Xəlilbəyli məni döyüb. Ondan sonra aralarında konflikt yaranıb və buna görə onlar ona kimi birlikdə hansısa işləri görüblər və bu deyir ki, biz birlikdə cinayət törətmişik. O özü deyir ki, mən də cinayət törətmişəm. O özü hal-hazırda həbsdə istintaq altında olan adamdır və o qərar deyilən sənəddə yazılıb ki, haqqında cinayət işi olan Rəşad Məmmədovun şikayəti əsasında bu məsələlərlə əlaqədar istintaq aparılır. Yəni, o özü belə izah edir. Həqiqətin nədən ibarət olduğunu isə yəqin ki, Almaniyada gedən ədalət mühakiməsi nəticəsində biz biləcəyik, məhkəmənin sonunda biləcəyik. İkinci sualınız? Yəni, niyə məhz Müsavat Partiyasının mühacir biznesində bu qədər alınır? Onu mələ gəlir ki, hamıya məlumdur. Müsavat Partiyası hədəf götürülür. Elə, bir məsələni sizə demək istəyirəm. Xaqani Əliyevdir, soyadını səhv desəm üzr istəyirəm. Azərbaycan qəzetinin müxbirinin bir araşdırması var. Orada əsas partiya kimi Müsavat Partiyası göstərilmir. Orada bir dəfə Müsavat Partiyasının adı çəkilir, amma başqa təşkilatların adı çəkilir. Bir təşkilatın bu işlə ümumiyyətlə çox nümayəndələrinin orada o kampda gördüyü barədə yazı yazır. Yazının məzmunu belədir. Amma bir çox saytlarının yaydığı məlumatda başlığı Müsavat Partiyasındadır yazıblar. Belə hallar. Bu məsələlərdə hakimiyyətin də manipulyasiya etdiyi və bu məsələlərə müdaxilə etdiyi göz önündədir. Yəni, şübhəsiz ki, hakimiyyət bu məsələlərlə bağlı Müsavat Partiyasına bir çamur atmaq fürsətindən, şansından yararlanır. Təəssüf ki, bu xalifətdə olan bəzi oponentlərimiz də bu məsələdə biraz kən fürsətli eləyirlər. Yəni, gözləmirlər ki, bu məsələlər araşdırılsın, bunlar axıra çıxsın. Eyni zamanda qərəzli adamlar var. Qərəzli adamlar var ki, bundan bizə qarşı istifadə etmək üçün bu mövzunu şişirdirlər. İstefa tələb olunması fikrini burada dediniz. Yəni, bir ay əvvəl başqa bir təşkilatın sədrinin istefası tələb olunurdu. İndi mənim istefam tələb olunur. Hakimiyyətin hədəfində olan siyasi partiyalar və siyasi liderlər var. Zaman-zaman bu siyasi partiyalara və siyasi liderlərə qarşı müxtəlif səbqili təxribatlar həyata keçirilir və bu növbəti təxribatlardan biri də bu şəkildədir. Mən bir yerdə maraqlı bir yazıya rast gəldim. Yazmışdılar ki, Müsavat Partiyasının ağır günündə Tofiq Yaqublu Müsavat Partiyasının qərargahına gəlib. Sonra arxasında da bir maraqlı cümlə vardı ki, Müsavat Partiyasının günü elə həmişə ağır. Yəni, Müsavat Partiyası hakimiyyətdə olduğu dövrdə də ağır həyat, məsələn, mənim həyatımın ən ağır şəraiti mənim dövlət müşaviri olduğu dövrə təsadüf edir. Elə çoxu vaxt Qarabağdaydım, çoxu vaxt gecələr biz yatmırdıq. Gecələr biz hərəmiz öz otağımıza bir divan qoymuşduq, o divanımızı açıb o divanda yatırdıq. İndi, məsələn, tutaq ki, gün ərzində 5 saat, 8 saat işləyiriksə, o vaxtı gün ərzində 18 saat, 20 saat işləyirdik. Yəni, günümüz həmişə bizim ağır olur, çətin olur. Çünki bizə qarşı olan qüvvələr də çoxdur. Müsavat Partiyası, bunu mən demişəm, sözü bir də təkrar edirəm ki, Müsavat Partiyası Azərbaycanda yalnız hakimiyyətə qarşı mübarizə aparmır. Biz bütün əyriliklərə qarşı mübarizə aparırıq. Biz hakimiyyətə qarşı mübarizədə heç bir çirkin qüvvə ilə birləşmirik. Heç bir çirkin qüvvə ilə əməkdaşlıq etmirik. Müsavat Partiyası Azərbaycana qarşı olan xaricdən idarə olunan qüvvələrə də qarşı çıxır. Biz Rusiyanın Azərbaycan xalqına qarşı apardığı siyasətə qarşı çıxırıq. Azərbaycanda bu yaxınlarda haradasa oxudum, dedilər ki, Rusiyanın 80 min agenti var. İranın Azərbaycana, xüsusilə Cənubi Azərbaycanda yaşayan soydaşlarımıza qarşı, İran hakimiyyətinin apardığı siyasətə qarşı biz öz mövqeyimizi açıqlayırıq. Elə bu yaxınlarda İranda baş verən son hadisələrlə əlaqədar bir yazı yazmışam. Əgər o marağınız olsa, daxil olub baxarsınız.
söyüşləri pozmuşam, amma əleyhimə yazılan yazılar elə olmayan profilimin altında durur və həmin adamların profilinə girsəniz, o adamların hər birinin İrana bağlı olan adamlar olduğunu görərsiniz. Yəni, İranın da Azərbaycanda çox ciddi bir agentura seti var ki, Müsavat Partiyasına qarşı mübarizə aparır. Bundan başqa, Azərbaycanda, eyni zamanda Avropada Azərbaycanın daxilində milli ədavət salmaq istəyən qüvvələr var. Biz bu qüvvələrə də qarşı açıq mövqe qoyuruq ortaya, açıq mövqe qoymaqdan çəkinmirik. Ona görə o qüvvələr də Müsavat Partiyasına qarşı kampaniya aparır. Yəni, belə bir şəraitdə görüntü yaranır ki, güyələ hamı Müsavat Partiyasına qarşıdır. Ancaq əslində belə deyil. Təəssüf ki, Azərbaycanı düşünən, Azərbaycanın gələcəyi barədə sağlam düşüncəsi olan, təfəkkürü olan adamların əksəriyyəti fəaliyyətsizdir. Onlar deyəsək, sosial mediyada yoxdurlar, təəssüf ki, ya bu məsələlərə münasibət bildirmirlər. Mən elə bu yaxınlarda bir televiziya çıxışımda 2020-ci ilin parlament seçkilərində və 2003-cü ilin prezident seçkilərində hatırlatdım. O seçkilər ərəfəsində heç kəs müsavatın namizədini müdafiə etmək istəmirdi. Hətta bir seçkidə blokun adında müsavatın adının birinci yazılmasına razılıq vermədi. 2000-ci il seçkilərini deyirəm. Bunun üstündən 2 ay sonra Azərbaycanda parlament seçkiləri keçirildi. Müsavat partiyasına aponent kimi çıxış edib, hər biri özünü Müsavat partiyasından daha çox nüfuza malik olduqlarını iddia edən partiyalar toplam şəklində Müsavat partiyasından 10 dəfə az səs topladılar. Və ya 2003-cü ilin prezident seçkilərində elə 2010-cu ildə AKCP müsavat bloku olduğu dövrdə, 2005-ci ilin azadlıq bloku olduğu dövrdə həmişə bizə aparent olanlar bizdən dəfələrlə güclü olduqlarını elan ediblər, amma seçki gələndə bizdən dəfələrlə az səs alırlar. Mən əminəm ki, bundan sonra da vəziyyət əslində gələdir. Təəssüf ki, təşkil olunmuş azlıq təşkil olunmamış çoxluqdan güclüdür. Bu, yəni, görüntüdür. Əslində, ölkədə azad və ədalətli demokratik seçkilər keçirilsə, Müsavat Partiyası və demokratik qüvvələr Azərbaycan xalqının əksəriyyətinin səsini alacaq. Hacı bəy, dəmin konusu taktiklərə doğulan Ertan Səsər Ədəsiz. Komissiyanız işini nə vaxt yekunlaşdıracaqdır? Və yəni hüquq mühafizə orqanlarına, ictimaiyyətə nə vaxt yekun bəyanatla çıxış edəcəkdir komissiyanız? İkinci sualım bundan ibarətdir ki, həm də belə bir iddia rəli sürürlər ki, mühacirətə gedən insanlar Müsavat Partiyasında qabaqçı tarixlərə üzvü kimi yazılırlar, yazdırırlar Müsavatda belə bir adamlar və onların vasitəsində və sonradan onun adına yəni o arayışlar verilir. Bax, bunlar necə araşdırılacaqdır, hansı yollarla araşdırılacaqdır? Belə saxta sənədlər ortaya çıxarsa da, bu necə çıxarılacaq ortaya? Komissiya necə işləyəcək? Komissiyanın fəaliyyəti daimi bir fəaliyyət kimi nəzərdə tutulur. Elə komissiyanın işinin bir nəticəsini bugün sizə təqdim etdik. Komissiya hər hansı bir məsələni araşdırdıqca biz o məsələlər barədə məlumat verəcəyik və müvafiq tədbirlər görəcəyik. Nə vaxt bu işlər yekunlaşacaq, nə vaxt bu imtahanların hamısına cavab verəcək, komissiyada onda işini yekunlaşdıracaq. Yəni komissiyanın işi bu şəkildə nəzərdə tutulur. O tarixin dəyişdirilməsi belə o saxta sənəd elə o demək. O saxtakarlıqdır. Əgər hər hansı bir və saxtakarlıq cinayətdir. Və hər hansı bir sübut ortaya qoyulsa ki, Müsavat Partiyasının deyək ki, 500 üzvü olduğuna 10 üzvü olması barədə sənəd verilir, o saxtakarlıqdır və bu saxtakarlıqla bağlı da Müsavat Partiyasının strukturları müvafiq qərarlar qəbul edəcək. Yəni cinayət faktı kimi hüquq mühafizə orqanlarına verilə bilər. Cinayət faktı kimi də hüquq mühafizə orqanlarına verilə bilər. Partiya tərəfindən də bu məsələlərlə əlaqədar sərt tədbirlər görülə bilər. Yəni əgər kiməsə partiya üzvünün olma tarixi köhnə tarixlə yazılıb verilibsə, bu saxtakarlıq faktı deməkdir. Olar bir sualım. Komissiya işinə bir sualını cavab verin. Komissiya hər hansı bir faktı aşkarlasa, o barədə açıqlama verəcək mi? Bütün aşkarlar. Yəni, komissiyanın işi başa çatmamış. Bəli, bəli. Məhz komissiyanın işi başa çatmamış. Aşkarlanan faktlar, o faktlarla bağlı əldə olunan materiallar barədə vaxtaşırı məlumat veriləcək. Arif bəy, sonuncu sualdan verin. Arif bəy, deməli, müsavat... müsabatda rəhbər vəzifələrdə olmuş şəxslər sizin haqqınızda statuslarda yazıblar ki, mühacir bu AKM-in fəaliyyəti ilə bağlı daha əvvəllərdə müsabatın qrupunda qrupunda bir-birindən mübahisə aparıblar da. Bundan bağlı nə deyə bilərsiniz? Əvvəllərdə AKM ilə bağlı belə bir şeylər var idi mi? AKM ilə bağlı da müzakirələr var. Bu məsələlərlə əlaqədar daim Müsavat Partiyasında müzakirələr gedir. Biz Müsavat Partiyası demokratik partiyadır.
Müsavat Partiyasında hər hansı bir məsələ müzakirə olunur. Məsələn, konkret məsələlərdə kimlərinsə mövqeyi mütləq düzdür, kimlərinsə mövqeyi mütləq yanlışdır, belə bir şey yoxdur. Məsələlər səs vermə ilə həll olunur. Bax, bir məsələni sizə deyim, onu siz nəzərə alın. Məsələn, Tofiq Yaqublu deyir ki, deyirdi ki, divan üzvü olanda, istənilən partiya üzvü, bir gün partiyanın üzvüdürsə ona arayış verilməlidir. Məsələn, Neymət Kərimli isə deyirdi ki, heç kəsə arayış verilməlidir. Amma bu müzakirələr gedir, nəticə itibarilə məsələlər səsə qoyulur və səs çoxluğu ilə qəbul olunur. Səs çoxluğu ilə də o qəbul olundu ki, əgər sorğu gələrsə, o sorğu əsasında arayışların verilməsi mümkündür. Bu da üçüncü mövqe. Yəni demək istəyirəm ki, müsavatda hamının eyni mövqeyi olması kimi belə bir şey yoxdur. Müxtəlif mövqelər var. Başqanın da bir mövqeyi var. Divan üzvlərinin də bir mövqeyi var. Məclis üzvlərinin də bir mövqeyi var. Məsələlər isə nəticədə səs vermə yolu ilə həll olunur. Bir daha deyirəm, Müsavat Partiyası demokratik qaydalarla idarə olunan təşkilatdır. Müsavat Partiyasının fəaliyyəti şəffafdır. O şəffaflığa görə də Müsavat Partiyasında ən xırda məsələlər belə bir böyük bir müzakirələrə səbəb olur. Bir də görürsən ki, Müsavat Partiyasının hansısa bir rayon təşkilatında, özək təşkilatında gedən məsələlər Azərbaycan mediasının diqqətinə gedib çıxır. Bu da hesab edirəm ki, Müsavat Partiyasının zəif cəhəti yox, güclü cəhətidir. Hamınıza təşəkkür edirəm, uğurlar arzulayıram. Başqa suallarınıza da cavab edəcəyik. Sağ olun.